Salam hörmətli izləyicilər. Hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində məktəbə yaxın 2 sotdan çox torpağın içərisində 4 otaqdan ibarət evimiz çıxıb satışa. Bura həyətidir. Təmir tam yekunlaşıb. Həyətdə müəyyən əşyalar var, orada yığışdırılacaq. Çox səliqəli, gözəl təmir olunub. Kifayət qədər həyəti var. Hündür kürsülü evdir, tuşa daşla inşa olunub. Evin hər tərəfini keçmək mümkündür. Bu hissədə kombi otağı, sanitar qovşaq üçün nəzərdə tutulmuş yerdir. Evin yanı, arxası, hər tərəf boşdur. Keçək evin içərisinə. Bura dəhlizidir. Sağda mətbəxtdir. Bazar qiymətindən çox sərfəlidir. 4 otaqdır. Otaqların hamısı iridir. Yer də çox yaxşıdır. Məktəbə yaxındır. Küçə yolları asfaltdır. Uşaq üçün nəzərdə tutulmuş yataq otağıdır. Bura ikinci yataq otağı. Bura sanitar qovşağıdır. Bura üçüncü yataq otağı. Real alıb üçün qiymətdə razılaşma olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Bura isə qonaq otağıdır. Qonaq otağı da çox genişdir. Əgər siz də evinizi, torpağınızı, mülkünüzü satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Biz bu işdə sizə yardımcı olarıq. Demək olar ki, bazarda hal-hazırda bu qiymətə 4 otaqlı yerinə görə ev yoxdur. Çox sərfəli qiymətədir. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni videolar yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər. Təşəkkür edirik. Həyəti bir də göstərim sizə.